BMT Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həllinin mümkünlüyünə inanır. Bu istiqamətdə aparılan danışıqların intensivləşməsini müsbət qiymətləndirir. Qurumun Bakıdakı rezident əlaqələndiricisi Qulam İsaqzayı CBC-yə eksklüziv müsahibəsində belə deyib. Bildirib ki, münaqişənin sülh yolu ilə həlli biraz uzun çəkə bilər, amma bu, region üçün ən optimal seçimdir. Tərəflər müharibənin alovlanmasından qaçmalıdırlar. The UN has obviously a very profound interest in the negotiated settlement of the Nagorno-Karabakh conflict. BMT Dağlı Qarabağ münaqişəsinin həlli istiqamətində aparılan müzakirələri dəstəkləyir və bunda maraqlıdır. Biz inanırıq ki, sülh yeganə seçimdir. BMT Minsk qrupunun bu sahədəki fəaliyyətini də dəstəkləyir. Baş katib Antonio Guterres dəfələrlə münaqişənin həllində müzakirələrin aparılmasını dəstəklədiyini vurğulayıb və hər iki tərəfi gərginliyi azaltmağa və bu istiqamətdə tədbirlər görməyə çağırıb. Biz Cenevrədə, Viyanada və Rusiyada keçirilən görüşlərə optimist yanaşırıq və inanırıq ki, sülh mümkündür. Peace is possible.